Daxili İşlər Nazirliyinin Kiber Cinayətkarlıqla Mübarizə Baş İdarəsi Farmaniya.com dələduzluq piramidasını Salam. ifşa edib. Azərbaycanın rəqəmsal məkanında uzun müddətdir göz ardı edilən, lakin artıq görməzlikdən gəlinməsi mümkün olmayan bir fəlakətin anatomiyasını analiz edəcəyik. Adı altında fəaliyyət göstərən Bugün mövzumuz milyonlarla izləyiciyə sahib olan Ruslan Quliyev, YouTube'da tanınmış adıyla Zers və onun qardaşı hazırda həbsdə olan Hüseyin Quliyev, YouTube'da tanınmış adıyla Sedoy tərəfindən idarə olunan fəaliyyətlərdir. Söhbət sadəcə puldan getmir. Söhbət etika, məsuliyyət və bir cəmiyyətin, gənclərin necə aldanmasından gedir. Faktlar bizi 700 min manatlıq bir dələduzluq piramidasının və Azərbaycan YouTube'un əsas təməllərini sarsıdan bir qumar şəbəkəsinin mərkəzinə aparır. Skandalın mərkəzində Hüseyin Quliyev tərəfindən yaradılan və idarə edilən Farmaniya.com adlı platforma dayanır. Bu nə idi? Farmaniya.com istifadəçilərə pul yatırıb virtual fermalar almasına təklif edirdi. Güya bu ferma heyvanları hər saat sizə pasiv gəlir əldə edirdi. Lakin bu gəlir heç bir real iqtisadi fəaliyyətdən yox, sistemə yeni qoşulan istifadəçilərin yatırdığı pullardan təmin edilirdi. Bu ən təməl qaydalarla işləyən bir ponzi və ya piramida sxemi idi. Sedoy bu platformların qardaşının böyük izləyici kütləsinin yaratdığı güvən zəminində qurdu. Gənclər əgər Zevsin qardaşıdırsa, demək ki, arxası möhkəmdir düşüncəsi ilə heç bir araşdırma etmədən pul yatırırdılar. Nəticədə isə rəsmi qurumlar tərəfindən təsdiqlənən 700 min manatdan artıq vəsaitin mənimsənilməsi bu on minlərlə insanın itkisidir. Bu, gənclərin ilk yatırım təcrübəsinin belə bir adetlikləri bank kartlarına 700 min manatdan Araşdırmalar zamanı Hüseyin Quliyev həbs edildi. Bu, onun bu əməliyyatı tək başına və ya başqalarının köməyi ilə həyata keçirməsindən asılı olmayaraq ciddi bir cinayətdir. Hazırda Sedoyun məsuliyyətə cəlb edilməsi prosesi davam edir. Bəs bu faciənin baş qəhrəmanı Azərbaycanın ən böyük YouTuberi Zevs bu müddətdə nə etdi? Milyonluq bir kanalın sahibi, qardaşının bu cür böyük bir cinayətin mərkəzində olması ilə bağlı uzun müddət susqunluq nümayiş etdirdi. Sual: Ruslan Quliyev qardaşının fəaliyyətlərindən xəbərdar olub olmaması ilə bağlı şəffaf bir açıqlama verməlidir. Onun susqunluğu cəmiyyətdə bu cinayətə göz yumması və ya ona haqq qazandırması kimi qəbul olunur. Yəni, o qardaşını bir video açıqlamasında söyləmişdi ki, qardaşı da dələduzluğa düşüb. Ancaq mənim fikrimcə bu yalandır. Şöhrət sadəcə gəlir gətirmir, həm də mənəvi və hüquqi məsuliyyət gətirir. Bu məsuliyyət nə qədər qardaşlıq altında gizlənsilsə də yox ola bilməz. Çünki burada söhbət şəxsi münasibətlərdən deyil, ictimai güvənin xəyanətindən gedir. Quliyevlər qardaşları. Sedoyun dələduzluq skandalı bir tərəfə, Zevsin öz kanalında illərdir davam etdirdiyi, Azərbaycanda qanunla qadağan olunmuş digər ciddi bir problem var. Qanunsuz qumar və mərc oyunları reklamları. Ruslan Quliyev də bunu bildirdiyi üçün Rusiyaya səfər edir. Və Rusiyada bu reklamları artıq Rusiyada etməyə başlayır. Milyonluq auditoriyaya sahib bir şəxsin ölkədə qanunsuz sayılan və minlərlə gənci maliyyə fəaliyyətinə sürükləyən bu cür fəaliyyətləri təbliğ etməsi birbaşa cinayət məsuliyyəti yaradır. Bu reklamlar sadəcə bir gəlir mənbəyi deyil, bu gəncliyin asılılığını təşviq edən sosial bir zərərdir. Farmaniya.com ilə tapılan 700 min manat mənşəyi və Zevs təbliğ etdiyi qanunsuz mərc saytlar arasında hər hansı bir əlaqənin olub-olmaması araşdırmalı olan əsas məsələdir. Bu iki fəaliyyətin qardaşları tərəfindən eyni vaxtda aparılması böyük bir pul yuma və ya qara pul axını şəbəkəsi şübhələri ortaya qoyur. Nə qədər ki, bu suallara cavab yoxdur, Azərbaycan YouTube üzərindəki bu qara kölgə davam edəcək. Zevsin fəaliyyəti təkcə Azərbaycanla məhdudlaşmır. Rusiya mühiti ilə sıx əlaqələri var. Bu təbii olaraq dələduzluq yolu ilə əldə edilən külli miqdarda pulun beynəlxalq köçürmələr və qeyri-şəffaf yollarda yuyulması ehtimalını artırır. Bu kontekstdə rəqəmsal məkanda böyük təsir gücünə sahib olan Fərid Abdullayev adının bu hadisənin fonunda qeyd olunması təsadüf deyil. Çünki Sedoy Farmaniya.com saytını reklam etdikdə, ondan sonra ilk adam Fərid Abdullayev bu saytı reklam etmişdi. Şübhəlilər bu şəxslərin sadəcə fərdi deyil, böyük bir rəqəmsal güc mərkəzi şəklində hərəkət etdiyini göstərir. Bu, Azərbaycan rəqəmsal bazarının sağlam inkişafı üçün təhlükə yaradan ciddi bir etik hüquqi problemdir. Hörmətli izləyicilər, milyonluq kanalların arxasında yatan bu fəlakəti görməzlikdən gəlməyə haqqımız yoxdur. Biz Azərbaycan gəncləri olaraq öz ölkəmizin rəqəmsal məkanında şəffaflıq və məsuliyyət tələb edirik. Ruslan Quliyev, sənin susqunluğun, qardaşının əməllərinin kölgəsində qalan bütün bu sualları cavab verməkdən yayınma cəhdindir. Bu video Azərbaycan YouTube'un təmizlənmək üçün atılan bir addımdır. Əgər siz də rəqəmsal mühitdə ədalətin tərəfindəsinizsə, bu araşdırmanı maksimum şəkildə paylaşın. Həqiqət qazanmalıdır. Kanala abunə olmağı, video like atmağı unutmayın.
Videonun ikinci bölümü və daha yaxşı araşdırma üçün yorumlara yazmağı unutmayın. Çünki ikinci bölümdə farmania.com saytının necə işlədiyi barədə ətraflı məlumat verəcəyik.